Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Ağdaş Regional Mədəniyyət İdarəsi, Ucar Rayon Mərkəzləşdirilmiş Kitabxana Sisteminin Qaradağlı Kənd 2 Sayılı Kitabxana Filialının fəal oxucusu Əhmədova Səma. Bugün mən sizlərə 23 aprel Ümumdünya Kitab və Müəllif Hüquqları Günü haqqında danışacağam. 23 aprel Ümumdünya Kitab və Müəlliflər Hüququ Günü. 1995-ci ilin bu günündə Paris'də UNESCO-nun baş konferansı keçirilib. Konferansda nümayəndələr həmin gün kitab və müəlliflərə ehtiram göstərilməsini qərara alaraq, hər kəsi əsasən də gənc nəsli mütaliədə həzz almağa, eləcə də bəşəriyyətin ictimai və mədəni inkişafında böyük rolu olmuş insanların zəhmətinə hörmət bəsləməyə çağırıblar. Elə həmin konferansda Ümumdünya Kitab və Müəlliflik Hüququ Günü, həmçinin uşaq və yeniyetmə ədəbiyyatında dözümlülük idealının təbliğinə görə UNESCO mükafatı təsis edilib. UNESCO bu günü dünya şöhrətli dramaturqlar William Shakespeare'in, Miguel Cervantes'in və yazıcı tarixçi Inga Carlisle de Vega'nın şərəfinə müəyyənləşdirilib. Bu gün 1616-cı ildə Cervantes, Shakespeare, Inga Carlisle da Vega dünyasını dəyişib. Bugünkü tarixdə həmçinin Maurice Druon, Lacan, Pla və Manuel Mecha Vallejo kimi məşhur müəllifləri anadan olma və ya həyatının getmə günləridir. Ümumdünya Kitab və Müəlliflik Hüququ Günü Azərbaycanda 1997-ci ildə başlayaraq ənəvi şəkildə qeyd edilir. Müəlliflik hüququnun kitabla bağlı olması, başqa sözlə yaradıcılıqdan, kitaba müəllifdən, müəlliflik hüququna yolu heç də təsadüfi deyil. Məşhur Voltaire'nin kəlamları ilə dəstək, onların ocaqlarımızdakı oda bənzər, onu qonşudan götürüb, özümüzdə yandırıb, digərlərinə veririk və beləliklə onların hamıya məxsusdur. Azərbaycan müasir müəllif hüququ sisteminə malikdir. Ümumdünya Kitab və Müəlliflik Hüququ Gününə həsr olunan tədbirlərin keçirilməsində məqsədi kitab və müəlliflik hüquqlarının mədəni irsimizlə bağlı əhəmiyyəti bir daha açıqlamaq, davamlı iqtisadi inkişafda və informasiya cəmiyyətinin formalaşmasında rolunu diqqətlə çatdırmaqdır. Yaradıcı şəxslərə öz hörməti və ehtiram bildirmək, mədəni ənələrimizin qoruyub saxlanmağının vacib olduğunu bir daha dəstəkləməkdir.